Azərbaycan Respublikası Prezidentinin səlahiyyətlərini həyata keçirərkən Azərbaycan Respublikasının konstitusiyasına əməl edəcəyimə dövlətin müstəqilliyini və ərazi bütövlüyünü qoruyacağıma xalqa ləyaqətlə xidmət edəcəyimə and içirəm. Ümummilli lider Heydər Əliyevin siyasi kursunun davamçısı olaraq Azərbaycan xalqına rəhbərlik etdiyiniz dövrdən bugünə qədər ölkəmizin daxili və xarici siyasətində uğurlu addımlarımız nəticəsində Azərbaycan dövləti bugün dünyanın inkişaf etmiş ölkələrinin sırasında özünün layiqli yerini qoruyub saxlamaqdadır. Uğurlu fəaliyyətiniz sayəsində Azərbaycan dövləti günü-gündən inkişaf edir. Azərbaycan xalqı daim sizinlədir. Ümid Teleradio yayım şirkəti olaraq sizi doğum gününüz münasibəti ilə səmimi qəlbdən təbrik edirik. Gələcək fəaliyyətinizdə uğurlar arzulayırıq. Azərbaycan xalqının əsrlər boyu yaratdığı milli mənəvi dəyərlərə və ənənələrə sadiq qalacağam, onları daim uca tutacağam.